Qalmaqal edən müğənniləri bu dəfə Manaf Ağayev yıxıb sürüyüb. Ağayev deyir ki, qalmaqalı əsasən səsli sənəti olmayanlar edir ki, tanınsınlar. Manaf əlavə edib ki, hünərin çatırsa, samballı şəkildə tanın. Manaf bu sözləri kimə deyir? Kimə ünvanlayır? Bunu süjetdən biləcəksiniz. Manaf bu sözləri kimə deyir? Şəxsiyyət kimi tanın da, belə tanın da. O hansı müğənnini savadsız adlandırdı? Oxuya bilmirsənsa. O əsəblərinə hakim kəsilə bilmirdi. Mən nə qalmaqal edim? Mənim yaşıma barışıma, yəni yaraşmaz ki artıq. Ağayev kimi rüsvay etdi? Sən mənə söydün, mən sana söydüm. Manaf Ağayevin məclisinə dəvətsiz gələn məşhur kimdir? Ürək istəyib gəlib də, nə deyə bilərəm? Müğənni öyünməyindən də qalmadı. Ki, məni kim tanımır ki? Elə indi bütün bu gizli məqamlara aydınlıq gələcək. Qalmaqallarla gündəmə gələn məşhurlar, sən demə müğənni Manaf Ağayevi də bu odlu-alovlu məsələlərin içinə atmaq istəyirmiş. Ancaq sən saydığını say, gör Manaf nə sayır. Yox, qalmaqala istəyirlər, amma bilirsən, qalmaqala vaxtın böyülə, o tanınmayan müğənni olsa, caban olsa, onlara olar. Amma mən neyinəm ki, məni kim tanımır ki? Tanıyır, yaxşım da bəllidir. Yəni, mən büyün o şeylərə, mən nə sənətlə və nə isə maraqlanırsansa, mən ona dəqiq, dürüst cavab verim. Mən nə qalmaqal edim, mənim yaşıma barışıma, yəni yaraşmaz ki artıq. Cavanların işidir. Tanınmaq üçün qalmaqalı ehtiyacı var bəyə? İhtiyac ola bilər, tanına bilər sənə, hə, filan kəs. Amma oxuya bilmirsən, onun tanınma nə əhəmiyyəti var? Manaf Ağayev Show News kamerası önündə yersiz qalmaqallar edib, gündəmdə qalmaq istəyən məşhurlara ultimatum göndərdi. Yəni, o qalmaqal olanda da bir maraqlar edir, bir yersiz qalmaqallar edirlər. Yəni, o nəyə qalmaqal, nəyəsəni, yenə deyirəm, düzgün anlayın məni. Qalmaqal elədi, ilah belə, sən mənə söydün, mən sana söydüm, tanıdılar birbirimizi. Bunun oxumağa nə dəxli var? Ağayev səsi olmaya-olmaya qalmaqal edib gündəmdə qalanları ağ yuyub qara sərdib. Tanıdılar səni, bu yüzdən tanıdılar da, belə tanıdılar. Hə, nə olsun, o nə həll edir ki, oxumağa nə həll edir ki, tanınma, tanındır, nə var ki, elə bir Instagramda elə bir şey paylaşam, səni tanısın. Məsələ var. Oxuyan üçün o vacib deyil, oxuya bilmirsənsa, tanın da sammallı tanın. Yaxşı kişi, yaxşı oğlan, sammallı. Şəxsiyyət kimi tanın da, belə tanın da. Gərək qalmaqalla tanınasa. Manaf Ağayev onun üzərindən reklam olunmağı üçün hətta özəl gecələrinə belə dəvətsiz gələn məşhurların olduğunu da etiraf etdi. Hə, eləsi olur. Elələri olur. Hə, o başqa şeydir. Məsələn, mən məclisimdə görmüşəm ki, yəni, özü gəlib deyir ki, qardaş, mənə deməmsən, amma mən özüm gəlmişəm, deymişəm, əcəb eləmsən. Ürək istəyib gəlib də, nə deyə bilərəm? Pul yazdırır mı heç onu gəlir? Yazdıran da olub, yazdırmayan da o pul maraqlı deyir, o 100 manat atmanın problemi düzəlmir. Amma gəlib də, ürək istəyib gəlib də. Elələri olub.